Salam, Real İntervi efirdədir. Dünən may ayının ikisində Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və birinci Vitse-Prezident Mehriban xanım Əliyeva Ağdamda inşa ediləcək Muğam Mərkəzinin təməlini qoydular. Və şübhəsiz ki, Prezident və birinci Vitse-Prezidentə Muğam Mərkəzinin layihəsi tam olaraq təqdim edildi və təbii ki, burada 637 nəfərlik bir tamaşaçı zalonun olması, eyni zamanda kitabxana, kinozal, tədris mərkəzi və ümumilikdə çox zəngin bir layihə dünən dövlət başçısına və birinci vitse-prezidentə təqdim edildi və təməl qoyma mərasimi başa çatdı. Məhz Ağdamda inşa ediləcək Muğam mərkəzi və bu prosesdən sonra Ağdama Muğamın qayıdışı, musiqinin qayıdışı necə olacaq? Bütün bunları xalq artisti Mənsum İbrahimovla müzakirə edəcək. Mənsum Əmər, vaxtınız xeyir. Xoş gördük. Düşünürük ki, əslində 2 may tarixi sizin üçün iki qat bir əlamətdar tarix oldu. Çünki həm qeyd edək ki, həm Muğam mərkəzi orada inşa ediləcək, həm də siz özünüz də həmin torpaqdansınız, Qarabağdansınız. Ümumiyyətlə, Mənsum Əmər, bax, gəlin bu tarixə boylanmazdan öncə bir qədər əvvələ qayıdaq. Yəni, işğala qədər Ağdamda Muğam necə təqdim olunub, hansı salonlarda oxunub? Təbii ki, çox doğru deyirsiniz. Ağdam hər zaman qeyri-rəsmi olaraq Qarabağda bir mərkəz, bir mədəniyyət mərkəzi rolunu oynayıbdır. Həm şəhərin, rayonun böyüklüyünə görə, həm çox fəal, orada çox böyük yəni, mədəniyyət mərkəzləri olduğuna görə, Muğam daha çox orada təbliğ olunurdu. Çünki orada musiqi kolleci vardı. Orada daha çox Muğam ustadları dərs deyirdilər. Və Şur ansamblı vardı, məşhur Şur ansamblı ki, bütün SSR məkanında, yəni o məşhur idi. Həmişə dövlət tədbirlərində iştirak edirdi. Sonra Piyandirlər evinin Qarabağ, məşhur Qarabağ bülbülləri ansamblı vardı. Oradan salistləri vardı. Təbii ki, bunu hər birimiz yaxşı bilirik. Çox məşhur idi yəni. Yəni o ətraf bölgələrdən həmişə Ağdama gəlirdilər. Həm ümumiyyətcə bir ticarət mərkəzi, həm bir mədəniyyət mərkəzi, həm bir sənə... Ağdamda 18 zavod fabrik vardı. Yəni, bu da həm də bir iş yeri idi. Və ona görə də mən deyərdim ki, orada Ağdamda həyat qaynayırdı. Bütün sənət adamları o bölgədən hamısı Ağdama yığışıdı. Orada bazarın qabanda böyük bir bağ vardı. Həmişə o bağda kim istəsən gedib orada, məsələn, Qədir Üstəmov dən tutmuş, bütün Rəmişi deyim ki, məsələn, Arif Babayev hamısı. Bakıdan gələn sənətkərlər də həmişə gəlirdilər orada, görüşlər keçirdirdilər. Və hər zaman orada o Ağdamın o meydanı ki var, o indi o dram teatrının qaba ancaq fəsadı qalıb da. O meydan bir azadlıq meydanıdır. Bütün kütləvi tədbirlər, məhsul bayramları, festivallar, xarı bülbül festivalı bilirsiniz ki, həmişə Ağdamda o Ağdamın stadionunda, Qarabağ futbol klubunun stadionunda keçirilirdi. 88-ci ilin lent yazıları da var. Orada Qədir Üstəmov da oxuyur. Bizim bir çox sənətkarımız Respublikada oxuyurlar. Arif Babayev də və digərləri. Və orada həmişə belə olubdu. Yəni, indi işğala qədər təbii ki, o öz funksiyasını yerinə yetirirdi. Sonra ki, təbii ki, mənfur qonşularımız tərəfindən Ağdam, ümumiyyətcə Qarabağımız işğal olundu. 30 ilə yaxında biz onun həsrətini çəkdik. Kiçik bir hissəsi bizdə qalmışdı. Və 2018-ci ildə yəni rayonun mərkəzi Quzanlıda yerləşirdi. Quzanlıda bir Muğam mərkəzi inşa olundu. O da çox gözəl Muğam mərkəzidir və onun açılışında Cənab Prezidentlə Mehriban xanım iştirak edirdi və biz də orada sənətkarlar iştirak edirdik. Orada Cənab Prezident gözəl bir söz dedi. Bax, ümidimiz ondan bizim başladı. Bir mesaj verdi. Orada qeyd elədi ki, bax, bugün bu Ağdamın kiçik hissəsində Muğam mərkəzini açırıq. Çox az vaxtdan sonra mən inanıram ki, bunun ən möhtəşəmi biz Ağdam şəhərinin mərkəzində inşa edəcəyik. Və mən o, bax, bu görüntüləri görəndə təbii ki, kövrəlməmək mümkün deyil. Yəni, bu az vaxtda bu qədər işlər görüldü və nəhayət ki, Ağdam mərkəzində Respublikada ən böyük tamaşaçı tutumu olan Muğam mərkəzinin təməli qoyuldu. Məsum müəllim, çox gözəl siz vurğuladınız, xüsusilə də 2018-ci ildə Quzanlıda açılmış Muğam mərkəzini. Amma Azərbaycanda ümumilikdə götürəndə, yəni Muğamın bugünkü inkişaf səviyyəsi təbii ki, Muğam mərkəzlərinin yaradılmasını tələb edir. Bax, Ağdam Muğam mərkəzi hansı xüsusiyyətlərinə görə fərqlənəcək? Məsələn, tutaq ki, elə Bakıda yerləşən Beynəlxalq Muğam mərkəzindən onun fərqi nədən ibarət olacaq və
siz yəqin ki layihə ilə tanışsınız, məlumatınız var. İstərdik bunu şərh edəsiniz. Yəni həm bir yaradıcı şəxs olaraq, muğam ustası olaraq bu sizə və sizin ardıcıllarınıza, tələbələrinizə hansı imkanı, elə həmkarlarınıza hansı imkanı qazandıracaq? Bəli, yəni bu layihə ilə mən tanışam, yəni məlumatım var. Bilirsiniz, sırf basın başladı Bakıdan ki biz bu tikildi böyük bir muğam mərkəzi. Yəni bu günlərdə bizim deyək ki muğam ifaslarının bir evidir yəni. Bu iş, yaxşı mərkəz. Dünyanın heç bir yerində belə bir mərkəz yoxdur. Yəni. Sonra təbii ki oldu Ağcabədidə, Füzulidə, təbii ki Sumqayıtda, Sumqayıtdakı da çox möhtəşəmdir. Yəni mən sizə deyim, Kuzanlıdakı da çox gözəldir. Və bunlar sırf düşünülüb muğam mərkəzləridir. Yəni muğamın konsertləri üçün. Ağdamdakı daha təkmilləşmiş formadadır. Biraz universal formadadır. Yəni o mənada ki, yəni biz də onu düşünürdük, müəyyən təkliflər biz də vermişdik ki, bu daha çox olmalıdır. Məsələn deyək ki, muğam operaları. Məsələn, Beynəlxalq Muğam Festivalı çərçivəsində bilirsiniz ki, muğam operaları da təqdim olunur. İndi Şuşada da təqdim olunacaq bu illəri. Bax, həmən o çərçivədən, məsələn, Leyli Məzununu Ağdamda, çünki bilirsiniz, orada vaxtilə Leyli Məzun tamaşası göstərilibdir. Ağdam Dram Teatrında. Hətta Arif Babayev orada oxuyub onu. Vaxtilə, Sovet vaxtında. Və biz də yəni, düşündük ki, orada orkestr üçün o çıxır olmalıdır yəni. Səhnənin dərinliyi ona imkan verməlidir. Çünki məsələn bu birisi ona qədər tikilən muğam mərkəzlərinin biraz səhnəsi çünki sırf muğam üçün, nəzərdə ansamblar üçün. Amma bu yeni tikilən muğam mərkəzi səhnəsi daha bir teatrlaşdırılmış formada, daha geniş. Daha geniş olacaq onun spektri. Bəli, təyinatı. Daha geniş olacaq, orkestr üçün orada yeri olacaq təbii ki, səhnənin tutumu çox geniş olacaq. Eyni zamanda qrim otaqlarının sayı çox olacaq. Və orada müxtəlif o xoreoqrafiya zalı olacaq. Orada tədris siniflər olacaq, sonra muzey olacaq. Yəni demək istəyirəm ki, artıq bu daha universal, daha geniş tamaşaçı tutumu olan, daha da təkmilləşmiş formada olacaq və bu da ki, təbii ki, irəlidə olan beynəlxalq muğam festivalları, muğam müsabiqələri və digər bizim böyük, məsələn, deyək ki, xarı bir festivallar çərçivəsində həmiş olub, yəni Ağdamda da tədbirlər olacaq, Ağdam tikiləndən sonra. Və orada o mərkəzdə, muğam mərkəzində müxtəlif tədbirlər, yəni keçirtməyə imkan verəcək ki, çünki onun tutumu və özünün deyək ki, səs yazma studiyası olacaq. Yəni tutaq ki, harasa müraciət eləməyəcək. Çəkiliş qrupu orada olacaq. Bəli, hər şey düşünülübdür orada. Çəkiliş qrupu olacaq, ərazisi çox geniş olacaq, amfiteatr olacaq. Yəni onun yay deyək ki, konsert böyük bir bəlkə 1000 nəfərlik yay amfiteatr olacaq ki, məsələn bizim filarmoniya kimi lazım olanda yayda məsəl üçün çöldə də o tədbir ki, tədbirləri biz keçirmək imkanımız olsun. Yəni bu çox möhtəşəm bir şey olacaq. Yəni həm yerli, həm də beynəlxalq tədbirlərin bir mərkəzi olaraq artıq çıxış edəcək. Çünki baxın, indi Dövlət Universiteti də Qarabağ Universiteti də Ağdamda yerləşəcək. Sonra sənaye 240 hektarlıq sahədə sənaye parkı olacaq. Yəni bu onun deməyə əsas verir ki, Ağdam və 100 min nəfərə hesablanmış bir şəhər salınır. Ağdam bir mərkəz rolu oynayacaq orada. Həm mədəniyyət mərkəzi, həm sənaye mərkəzi, həm ticarət mərkəzi. Hər tərəfli artıq yeni bir, mən sizə deyim ki, dünyada təhcik Azərbaycanda yox. Dünyada qəbul olunmuş, tanınmış bir şəhər olacaq, bir bölgə olacaq Ağdam. Və vaxtı ilə bilirsiniz ki, Ağdam həqiqətən də SSR məkanında çox məşhur idi. Hətta onun şərabı çox məşhur idi. Ağdam şərabı bütün SSR məkanında Rusiyada çox məşhur idi. Və digər məsəl üçün, Ağdamda məsələn belə bir söz vardı ki, Bakıda tapmadığın deyək ki, hər hansı bir geyimi gedib Ağdamda sən tapa bilirdin. Yəni bu baxımdan o hamısı düşünülübdür. Və mən deyim ki, hətta mən o təməl qoymada iştirak eləyəndə Ağdamın mərkəzi küçəsinin enliliyi 60 metr. Bu heç bir yerdə yoxdur. Hətta bu Lissabondan nümunə olaraq Lissabonun şəhərindən götürülür. Və orada həm tramvay yolu, trolleybus yolu, deyək ki, maşın yolu, velosiped yolu, hər şey düşünülür. Yəni, o mənada demək istəyirəm ki, Ağdam qeyri-adi bir şəhər olacaq dünyada, bəlkə də nümunə. Çünki sıfırdan müasir, ağıllı şəhər salınacaqdır. Aha. Orada Ağdamın şəhərinin mərkəzində 30 metr enlilikdə bir, deyək ki, su kanalı olacaq ki, və orada qayıqlar, turizm üçün. Böyük yaşıllıq məkanı nəzərdə tutulub, artıq orada yaşıllıq məkanı salınmağa başlayıbdır. Sürətlə o minaradan təmizlənib dağdan. Və artıq cənab prezident ikinci, üçüncü yaşayış məqsəbinin təməlini qoydu. Və məktəbi gördünüz, artıq tikilib qutarıb, indi qalıb onun müəyyən işləri qalıbdır. Ağdam məscidi Heydərli fondu tərəfindən artıq bərpa olunur.
biz tez-tez gedirik. Bəzi son vaxtlar Ağdamda bir kongres mərkəzi tikildi. Çox sürətli tikildi. Bəli, bəli. Və keçən il Ağdamın qayıdış günü biz Ağdam sakinləri ilə, sənətkarları ilə orada qeyd elədik. 500 nəfərlik çox möhtəşəm. İçində oteli var, qonaq evi var. 500 nəfərlik zalı var, gözəl səhnəsi var. Çünki Ağdamda belə zallar çox olacaq, amma belə muğam mərkəzi. İlk dəfədir ki, bu təkmilləşmiş formada mən yenə də deyirəm ki, orada artıq hər cür şərait olacaq ki, bütün tədbirlər keçirməyə imkanımız olacaq. Nəsu müəllim, bir məqam da mənim diqqətimi çəkdi və düşünürəm ki, tamaşaçıların da diqqətini çəkir. Dünən təqdim edilən layihədə tədris mərkəzi qeyd olunur. Yəni, tədris mərkəzi necə olacaq? Yəni, bu hansı statusda fəaliyyət göstərəcək və orada xanəndələrin yetişməsi prosesi necə həyata keçiriləcək? İstərdik bu barədə məlumat verəsiniz ki, yəni Muğam mərkəzinin tabiliyində olacaq tədris mərkəzi əslində necə fəaliyyət göstərməlidir? Və çünki Qarabağa faktiki olaraq biz yenidən o tədris prosesini bərpa edəcəyik. Amma bəli, o xüsusiyyətləri necə olacaq, nə, hansı fərqli orada Kamran bəy, təbii ki, musiqi kolleci var hazırda, o Quzanlıda fəaliyyət göstərir. O təbii ki, köçəcək yəni Ağdam şəhərinə. O genişlənəcək əlbəttə ki, gözəl... Amma kolleci olmayacaq orada, tədris mərkəzində. Təbii ki, yo. Təbii ki, o bir, həm də bir dəyək simvolik bir rəmzi mənə daşıyacaq. Bir kompleks şəkildə. Həm də orada muğamlarımız tədris olunacaq. Məsələn, deyək ki, orada həm Ağdamda yaşayan sənətkarlar tədris eləyəcək və eyni zamanda Bakıda yaşayan bizim ustadlarımız, biz təbii ki, biz hamımızın təkliflərimiz var. Zaman-zaman, növbə ilə biz gedib burada ustad dərsləri keçəcəyik. Məsələn, Məsum İbrahimov, gedəcək orada ustad dərsi keçəcək. Bəli, məsələn, elan olunacaq. Bir neçə vaxt gedəcək orada, işləyəcək tələbələrlə. Sevə-sevə gedəcəm. Təkcə mən yox, yəni bizim digər, bizim təkcə oradan olan ustadlarımız yox təbii ki, Azərbaycanın bütün ustadları. Gedib orada zaman-zaman, həm orada konsertlər eləyəcəyik, ustad dərsləri keçəcəyik, həm o yerli sənətkarlarla birgə konsertlər verəcəyik. Bilirsiniz, o qədər fikirlərimiz var, Kamran bəy. Bu 30 ildə, bilirsiniz, çox biz geri düşdük, yaxşı, yəni indi təbii ki, biz onu yenidən tikəcəyik, düzəldəcəyik, amma biz çox geri düşdük ona görə ki, Ağdamdan, Qarabağdan gələn səslər azaldı bu işğal dövründə. Bəli, siz onu o vaxta qeyd etmişdiniz. Çox əziyyət çəkdik biz, çox əziyyət, bax, müsabiqələrdə biz onu hiss edirdik ki, Ağdam həmişə Qarabağ səs bazası olub bizim muğamız üçün. O da səslərimiz gəlib Bakıya, paytaxta təhsil alıblar, puxtələşiblər, mədəniyyətimizə xidmət edirlər. Amma bu işğal dövründəki insanlar səfərləndi Azərbaycanın bütün bölgələrinə, Qarabağdan səslərin gəlməsi minimuma yendi. İnşallah yenidən ki, insanlarımız orada məskunlaşacaq, Allah qoysa bu ildən başlayaraq, yenidən biz yeni səslər orada kəşf eləyəcəyik, yeni səslər yetişəcək orada Ağdamın o abı havasında, Qarabağın abı havasında və biz orada hamımız əl-ələ verib, böyük tədbir. Mən deyərdim ki, orada elə hər həftə, bəlkə də elə hər gün tədbirlər olacaq. Çünki, yenə deyirəm, orada qonaqlı qaralı olacaq. Gəlişdi, gedişdi, beynəlxalq festivallar keçiriləcək. Böyük tədbirlər, muğam konsertləri, istər Qarabağ bölgəsində olan muğam müsabiqələri, istər və digər bölgələrdə müxtəlif müsabiqələrdən biz orada uşaqlar seçəcəyik. Bu da muğamımızın inkişafına böyük təkan verəcək. Və bu işdə bizə hər zaman olduğu kimi Heydər Əliyev fondu hər zaman bizə dəstək olub. Xüsusilə olaraq Mehriban xanımı mən qeyd eləmək istəyirəm ki, bəli, 2004-cü ildən Heydər Əliyev fondu yaranan gündən bizim muğamımızın ikinci inkişaf dövrü başlayıb. O 2005-ci ildən başlayaraq muğam televiziya müsabiqələri, beynəlxalq muğam festivalları və onun çərçivəsində beynəlxalq muğam müsabiqələri və bugün onlarla gənc ifası bizim sənətimizə gəlir. Belə bax, biz yeni yekunlaşdırdıq milli muğam müsabiqəsinin Heydər Əliyev fondunun təşkilatçılığı ilə Milli Konservatoriyamızın səhnəsində. Bəli, Real TV də bunu işıqlandırdı. Bəli, biz artıq onu yekunlaşdırdıq, qalibləri seçdik həm instrumental sahədə, həm xanəndəlikdə. Və artıq oradakı qaliblər bizi iyunda keçiriləcək. Beynəlxalq Muğam Festivalı çərçivəsində Azərbaycanı təmsil edəcəklər. Məsum, bir məsələ də demək çox maraqlıdır. Məsələn, artıq Ağdamda Beynəlxalq Muğam Mərkəzi inşa edildikdən sonra və siz qeyd etdiyiniz kimi Quzanlıdakı həmin o kollecində ora köçürülməsindən sonra burada artıq gənc mütəxəssislərin, gənc xanəndələrin ora göndərilməsi prosesi necə təmin olunacaq? Yəni, tutaq ki, Qarabağdan daha çox cəlb edəcəksiniz, yoxsa buradan kimlərsə gedib orada işləyə bilərlər. Tutaq ki, master, ustad dərsləri yox, master klaslar yox. Sırf artıq orada mütəmadi dərs deyən, deyəcək müəllimləri götürək. Bilirsiniz, bax, bugünlər ən böyük problemlərimizdən də biridir ki, bəlkə bugün gənc mütəxəssislər görürsün, bitirirlər, bəzən iş tapa bilmirlər. Aha. Və hər kəs istəyir ki, burada qalsın, iş tapsın. Təbii ki, o müəyyən də ki, bölgələrimizdə bəlkə inkişafına mı bağlıdır, mən deyim.
Amma artıq ki Qarabağda yeni o mədəniyyət mərkəzləri tikilir, muğam mərkəzləri tikilir, teatr binaları tikilir və bu yeni iş yerləri deməkdir. Və təsəvvür edin ki, həmin bölgədən gəlib burada təhsil alan uşaqlar, məsələn biz bəzən niyə məsələn mərkəzdən gəlsin, Tarçalan orada işləsin? Axı niyə o yeri orada kadr işləməsin? Çünki orada yaşayır da. O orada iş tapsa, Bakıya niyə gələcək ki o? Gəlməyəcək. Və orada təbii ki evinə də təmin olunacaq o, işinə də təmin olunacaq və onun o Muğam mərkəzində olan şərait heç bəlkə başqa yerdə olmayacaq. Bəlkə də başqa yerdə olmayacaq. Həqiqətən belə olacaq. Yəni o məşğulluq səviyyəsinin həm də artmasıdır. Və Ağdamda olan şərait heç bir yerdə olmayacaq. Çünki sıfırdan tikilən bir şəhər istər Füzulidə, istər Laçınımızda, istər Kəlbəcərimizdə bütün bölgələrimiz belə olacaq. Və ona görə də onlar sevə-sevə orada işləyəcəklər. Və o Bakıda ali təhsil alan insanlar gedib orada çalışacaq və sabah artıq Qarabağ Universitetində universitet təsis olunandan sonra orada oxuyan oranın məzunları daha çox orada təbii ki çalışacaqlar. Məsum müəllim, təşəkkür edirik studiyamıza gəldiyinizə görə və doğrudan da o qədər ruh yüksəkliyi ilə danışırsınız ki və biz çox böyük səbirsizliklə həmin mərkəzin artıq inşa edilib bitməsini və onun açılışını artıq gözləyirik. Çünki dünən də əslində cənab prezidentin məhz təməl qoyma mərasimində çıxış etməsi və ümumiyyətlə o yenicə deyim Qarabağa Muğamın qayıdışı məhz bundan xəbər verir ki çox qısa müddətdə Qarabağ dünya musiqisinin yenidən bir beşiyi kimi, bir mənbəyi kimi necə ki Şuşa eləcə də Ağdam götürək hep Gürcüdə Qarabağ parlayacaq. Həqiqətən bizim zəfərimizdən sonra bizim əhval ruhiyyəmiz dəyişib. Çünki biz artıq qalib xalqıq və o bir neçə gün öncə də o sərhədimizdə qoyulan artıq giriş postu sərhədimizi bütövləşdirdi. Və bu da biz deməyə əsas verir ki, artıq Qarabağ sözün əsl mənasında Azərbaycandır, biz o torpağın sahibiyik. Təşəkkür edirik. Təşəkkür edilməz. Qeyd edək ki, mayın 2-sində Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və 1-ci vice-prezident Mehriban xanım Əliyeva Ağdamda Muğam mərkəzinin təməlini qoydular. Və elə Muğam mərkəzinin, yəni Muğam mərkəzi layihəsinin xüsusiyyətləri, onun gələcək təyinatı ilə bağlı xalq artisti, görkəmli xanəndəmiz Mənsum İbrahimov öz şərhlərini, dəqiq və peşəkar şərhlərini bizimlə bölüşdü. Salamat qalın.